Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radio təqdim edir. Rəqəmsal Dialoq. Hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilər. Hər birinizi salamlayırıq. Rəqəmsal Dialoq verilişini eşidirsiniz. Aparıcı mənəm, İlqar Mehmanoğlu. Proqram Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radionun birgə layihəsidir. Bizi izləmə imkanınız da var. Asan Radio və Nazirliyin Facebook səhifəsində video formatda canlı yayımdayıq. Suallarınızı şərh bölməsinə yaza bilərsiniz. Eyni zamanda 070 65 56 100 WhatsApp nömrəsinə ünvanlaya bilərsiniz. Bugün Azərpoçtun maliyyə xidmətləri barədə danışacağıq. Qonağım Azərpoçt MMC-nin idarə heyətinin üzvü Çingiz Qurbanovdur. Çingiz müəllim, salam, xoş gəlmisiniz. Salam İlqar bəy, xoş gördük. Çingiz müəllim, təşəkkür edirəm. Hələ də elə insanlar var ki, düşünürlər Azərpoçt sadəcə olaraq məktub daşımaqla, bu kommunikasiyanı qurmaqla məşğuldur. Amma sizin maliyyə xidmətləriniz də var. Hansı sahələri əhatə edir bu? Bəli İlqar bəy, ilk öncə mən təşəkkürümü bildirirəm verilişə dəvətiniz üçün. Azərpoçt MMC belə deyək də müştərilərə geniş təkcə poçt xidmətləri ilə deyil, geniş çeşidli maliyyə xidmətləri təqdim edən bir milli poçt operatorudur. Belə ki, 2010-cu ildə Azərbaycan Respublikasının Mərkəzi Bankının təqdim etdiyi maliyyə lisenziyası əsasında artıq maliyyə xidmətləri göstərməyə başlamışdı və bununla artıq 2010-cu ildən beynəlxalq ödəniş sistemləri sayılan SWIFT sisteminə, 2011-ci ildə Mastercard ödəniş sisteminə və 2022-ci ildə Visa ödəniş sisteminə qoşulmaqla artıq tam olaraq maliyyə xidmətlərini göstərməyə nail olmuşdur. Bundan əlavə ölkə daxilində də bəzi ödəniş sistemləri var. XÖKS, AZIPS və hökumət ödəniş portallarına qoşulmaqla artıq təqdim etdiyi maliyyə xidmətlərinin çeşidini daha da genişləndirmişdir. Azərpoçtun beynəlxalq pul köçürmələri də həyata keçirilir. Necə həyata keçirilir və hansı beynəlxalq sistemlərlə əməkdaşlıq olunur, bu barədə məlumat verərdiniz? İlk öncə İlqar bəy, Azərpoçtun təqdim etdiyi maliyyə xidmətlərinin çeşidləri barədə bir məlumat verim. Azərpoçt təqdim etdiyi maliyyə xidmətlərinə yerli və beynəlxalq pul köçürmələri, kommunal vergi və sair dövlət rüsumlarının ödənişi və digər sahibkarlıq subyektləri üçün hesab və bank xidmətləri göstərən bir təşkilatdır. Sualda qeyd etdiyiniz kimi beynəlxalq pul köçürmələrini Azərpoçt beynəlxalq pul köçürmə sistemlərindən artıq əməkdaşlıq edir. Bu sistemlərə Zaltoy Korona, Western Union, Granat və UPT kimi pul sistemləri var ki, bu sistemlərə qoşulmaqla artıq bütün vətəndaşlarımız sürətli və təhlükəsiz şəkildə pul köçürmələri sistemindən istifadə edə bilər. Bəs sahibkarlar üçün hansı xidmətləriniz var? Sahibkarlar üçün artıq Azərpoçt özü bayaq qeyd etdiyim kimi Mərkəzi Bankın təqdim etdiyi lisenziya əsasında bank xidmətlərini göstərir. Sahibkarlar üçün hesab açılması, açılan hesablar üzərindən yerli və xarici köçürmələr və əmək haqqı layihələri və biznes kart xidmətlərindən tam olaraq istifadə edə bilərlər. Bütün bu əməliyyatları sahibkarlar artıq kağız daşıyıcıda deyil, bizim rəqəmsal bir məhsulumuz sayılan internet banking xidməti üzərindən apara biləcək və bundan əlavə biz sahibkarlara artıq nağdsız hesablaşmalar üçün həllər təqdim edirik, yəni post xidmətləri təqdim edirik. Təqdim etdiyimiz post terminallar vasitəsilə artıq sahibkarlar istifadə edə bilərlər. Bəs Azərpoçtun maliyyə inklüzivliyi nədən ibarətdir? Azərpoçt bugün Respublika ərazisində geniş xidmət şəbəkəsinə malik olan bir qurumdur. Belə ki, hazırda Respublika ərazisində 35 regional filialımız, 850-dən artıq post şöbəmiz fəaliyyət göstərir ki, bu da əhalinin artıq şəhər və rayonlarda yaşayan əhalinin, hətta ucqar kəndlərdə yaşayan əhali üçün Azərpoçtun təqdim etdiyi maliyyə xidmətlərinə daha rahat əlçatan olmasını təmin edir. Təşəkkür edirəm. Növbəti sualımı vermək istəyirəm. Azərpoçtun rəqəmsal ödənişlər sahəsindəki fəaliyyəti barədə əvvəlcə istəyərdim məlumat verəsiniz. Son illərdə düzdür, rəqəmsal xidmətlərə daha çox artan tələbat yaranmışdı. Azərpoçt da bununla bağlı artıq rəqəmsal həllər təqdim etmişdir. Bunun məhsullarını sizə qeyd etmək istəyirəm. Bizim ilk növbədə mobil tətbiqimiz, yəni Azərpoçt bu gün Azpost mobil tətbiqi fəaliyyət göstərir. İkinci internet banking artıq platformamız mövcuddur. Bu sırf sahibkarlara aid olan platformadır və üçüncü bir onlayn ödəniş platformamızı qeyd etmək istəyirəm ki, artıq bütün yerli kommunal vergi və digər sosial ödənişləri ödənilməsi üçün onlayn ödəniş platformalarımızdan istifadə edə bilər. Yəni vətəndaşlarımız artıq bu gün rahat evdən çıxmadan azərpost.az saytına daxil olmaqla bütün ödənişlərini onlayn qaydada edə bilər.
Və digər tərəfdən bu artıq rəqəmsal ödənişlərə maraq demək olar ki, ildən ilə get-gedə artır. Yəni pandemiya dövrü artıq bunun sürətləndirilməsinə, daha da sürətləndirilməsinə gətirib çıxartdı. Və biz də Azərpost olaraq müştəri məmnuniyyətini qorumaq və xidmət keyfiyyətini artırmaq məqsədi ilə elə bir rəqəmsal hallar düşündük ki, artıq 7/24 müştərilər və əhali maliyyə xidmətlərindən tam olaraq faydalana bilsinlər. Bunun üçün də bayaq qeyd etdiyimiz kimi mobil tətbiq və onlayn ödəniş platformalarını yaratdıq. Aydındır, təşəkkür edirəm. Bəs Azərpostun hansı kart məhsulları var və bu kartları necə əldə etmək olar? Azərpost bayaq qeyd etdiyimiz kimi məşhur dünya ödəniş sistemləri ilə sıx əməkdaşlıq edir. Mastercard və Visa ödəniş sistemləridir ki, hal-hazırda Azərpostun təqdim etdiyi fiziki şəxslər üçün Visa Premium kart tipli kartlar, Infinity və Platinum kartları, Visa Gold, Visa Classic və Mastercard Debit və sahibkarlıq subyektləri üçün Mastercard Standart və Visa Business kartları təklif edir. Hətta belə deyim, Azərpostun emis etdiyi kartlar bu gün artıq müasir ödəniş sistemləri sayılan Apple Pay, Google Pay ödəniş sistemləri tərəfindən dəstəklənir və bu da digər xidmət istifadəçiləri üçün daha rahat bir komfort yaradır. Təşəkkür edirəm. Xatırladım ki, Asan Radioda rəqəmsal dialoq verilişini eşidirsiniz. Əziz dinləyicilər, aparıcı mənəm İlqar Mehmanoğlu. Bugün Azərpostun maliyyə xidmətləri barədə danışırıq. Qonağım Azərpost MMC-nin idarə heyətinin üzvü Çingiz Qurbanovdur. Söhbətimiz davam edəcək. İndi isə qısa fasiləyə ayrılırıq. Dövlət xidmətləri. Sənədlərin bir dildən başqa dilə tərcümə və notarial qaydada təsdiq olunması xidməti ilə bağlı istənilən Asan Xidmət Mərkəzinə müraciət etmək mümkündür. Ətraflı məlumatı 108 çağrı mərkəzindən əldə edə bilərsiniz. Xidmət edib bizə asan, bir afandır Azərbaycan. Asan xidmət, xalqa xidmət. Asan Radio 100 FM. Umid mağazalarında möhtəşəm endirimlər. Neovod su qızdırıcı indi 110 manat deyil, 89 manat. Salvanini bişirmə paneli, soba və aspirator dəsti cəmi 499 manata. Umid, xeyirli alış-verişlər. Telefon 890. Asan Radioda reklam. Neotek kabelləri 99,9% saf misdən olduğu üçün yüksək ötürücülük xüsusiyyətinə malikdir. Mis tellərin sayı, diametri, plastik qalınlığı və sıxlığı, polietilen dolğu AZS və Avropa standartlarına uyğun dəyərdədir. Yüksək keyfiyyət, sərfəli qiymət. Neotek, gücümüz, gücünüzdür. Avantdan Şərifzadədə yeni premium layihə, müasir memarlıq üslubunda Avant Nova. Yalnız indi cəmi 23.500 manat ilkin ödəniş edərək siz də White Box 2 otaq studiyo mənzilə sahib olun. Yaşıllıqlar əhatəsində idman meydançaları, üzgüçülük hovuzu, fitness spa mərkəzi, ipoteka və ya faizsiz hissə ödəmə imkanı ilə mənzil əldə etmək şansını qaçırmayın. Avant Nova yeniliklərlə dolu gələcək. Əlaqə Ulduz 0241. Divarlardan bək tutur, ondan qopmaq olmur. Təmirdə əldən tutur, Seramax'dan qopmaq olmur. Məkan istər xarici, istər daxili olsun. İstər mətbəx, istər hovuz olsun. Seramax'da ehtiyaca görə bir yapışdırıcı mütləq var. Yapışma gücü deyil sürpriz. Qarışdır, qarışdır elə mix. Mr. Fix'də yoxdur risk. Mr. Fix'də yoxdur risk. O həm təmirdə, həm də alış-verişdə usta olduğuna görə səbəti dolu, qənaəti boldur. Abşeronla alış-veriş səbəti sevinç doludur. Abşeron Ticarət Mərkəzi. Xoşbəxtliyin üçün hər şey. Ünvan Lökbatan dairəsinin yanı. Dəniz sahilində villa. Bu arzunuzu yerinə yetirməyin vaxtıdır. Sibrizdən sizin üçün bahar təklifi. Sahəsi 230 və 290 kvadrat metr olan villaları 48 aylıq hissəli və faizsiz ödənişlə əldə edə bilərsiniz. İlkin ödəniş sadəcə 15%. Üstəlik, golf maşını da hədiyyəniz olacaq. Siz də bu fürsətdən faydalanın və həyatınıza bahar tərabəti qatın. Ətraflı məlumat üçün 840. Asan Radioda reklam. 050 60 06 100. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radio təqdim edir.
Rəqəmsal Dialoq. Yeni qoşulan dinləyiciləri salamlayıram. Rəqəmsal Dialoq verilişini eşidirsiniz. Aparıcı İlqar Mehmanoğludur. Qonağım Azərpoçtun İdarə Heyətinin üzvü Çingiz Qurbanovdur. Biz qurumun maliyyə xidmətləri barədə danışırıq. Çingiz müəllim, fasilədən əvvəl siz Azərpoçtun kart məhsulları barədə məlumat verdiniz. Bəs bu kart məhsullarını necə əldə etmək olar? Bəli, İlqar bəy, kart məhsullarımızı əldə etmək üçün sizə ən yaxın post filialından və azərpost.az saytı üzərindən onlayn qaydada əldə etmək olar. Sifariş edirsiniz, Bəli, ünvana gətirirlər? Bəli, ünvana çatdırma var. Və bundan əlavə digər tərəfdən mən bizim kart məhsullarının üstünlüyü barədə qeyd etmək istəyirəm ki, bizim ATM məhsullara, ATM haqqında məlumat vermək istəyirəm. Respublika üzrə ümumilikdə Bakı şəhərində 27 ünvanda ATM-lər mövcuddur. Regionlarda isə 57 ünvanda bankomatlarımız mövcuddur. Və bundan əlavə artıq istənilən post filialında əməkdaşlar, əhali yaxınlaşmaqla öz kartlarından, yəni Azərpoçta məxsus kartlardan nağdlaşma əməliyyatlarını rahatlıqla apara bilərlər. İndi maliyyə xidmətlərində təhlükəsizlik çox vacibdir. Hər gün müvafiq qurumlar, Daxili İşlər Nazirliyi, eyni zamanda Nazirliyin tabeliyində olan elektron təhlükəsizlik xidməti vətəndaşlarımıza müraciət ünvanlayır ki, özünüzü kiber təhdidlərdən qoruyun. Bəs sizdə maliyyə xidmətlərində təhlükəsizlik necə təmin olunur? Bəli, çox bir maraqlı bir mövzuya toxundunuz İlqar bəy. Azərpoçtun xidmətləri, maliyyə xidmətləri yüksək təhlükəsizlik səviyyəsində həyata keçirilir. Hər bir əməliyyat, belə deyim də, hər bir müştərinin məlumatlarının qorunmasını təmin edən şifrəli təhlükəsizlik protokollar üzərindən aparılır. Hətta eyni zamanda fırıldaqçılıq və ani təyinatlı kiber hücumlara qarşı da mexanizmimiz formalaşdırılıb və bu mexanizmlər artıq beynəlxalq təhlükəsizlik standartlarına tam olaraq cavab verir. Aydındır. Siz post terminalları barədə qısa məlumat verdiniz. Detallı məlumat istəyəcəydim. Azərpoçtun post terminallarından gedir söhbət. Hal-hazırda Azərpoçt belə deyək də artıq nasız hesablaşmalara marağın və artmasını nəzərə alaraq Azərpoçt bütün sahibkarlıq subyektlərinə post terminal xidmətini təqdim edir. Biz artıq bu xidməti iki cür təqdim edirik. Bir, fiziki olaraq post terminallar tərəfimizdən verilir sahibkarlıq subyektlərinə və onlar ticarət obyektlərində quraşdırılır. Digər bir rəqəmsal həllimizi təqdim edirik ki, artıq Azimpost layihəsi var bizdə. Bu artıq nədir? Sahibkarın mobil telefonuna müəyyən tətbiq yüklənir və bu həmin tətbiq artıq həmin mobil telefonu post terminal alətinə çevirir. Bu əslində çox gözəl bir təşəbbüsdür. Bir çox mağazalarda, digər qurumlarda da mən müəssisələrdə görmüşəm, buna şahidlik etmişəm. Post terminal yoxdur. Düzü birinci səfər görəndə çox təəccübləndim, düşündüm məni aldadırlar. Post terminal əvəzinə telefon satıcı mənə təqdim etdi. Anlamadım, orada bir maraqlı anlar da yaşandı. Buyurun, bunun hansı üstünlükləri var? Davam edək. Bunun üstünlüyü odur ki, artıq əlavə qurğuya ehtiyac yoxdur. Artıq həmin sahibkar öz mobil telefonundan istənilən səyyar qaydada da belə həmin post terminal kimi həmin telefonunu istifadə edə bilirlər. Vaxtımız məhdudlaşır, son suallarımı verirəm. Azərpoçtun gələcəkdəki rəqəmsal inkişaf planları nədən ibarətdir? Artıq Azərpoçtun gələcək maliyyə planları daha çox rəqəmsallaşma üzərindən yönlənilibdir. Belə ki, biz artıq yaratdığımız rəqəmsal məhsulların daha çox inkişaf edilməsi üzərində çalışacağıq. Bura mobil tətbiqdir, internet banking və onlayn ödəniş xidmətlər platformamızı genişləndirmək üzərində artıq addımlarımızı atmışıq. Bundan əlavə belə də qeyd etmək istərdim ki, Azərpoçtun təqdim etdiyi maliyyə xidmətlərinə agent bankçılıq xidmətləri də qoşulacaq və bunun da inkişaf etdirməsinə bağlı artıq tərəfimizdən hazırlıqlara başlanmışdır. Son olaraq dinləyicilərimizə nə demək istəyirsiniz? Son olaraq dinləyicimizə onu demək istəyirəm ki, Azərpoçt yalnız məktubu bağlama göndərmək deyil, bu gün hər bir Azərbaycan vətəndaşı üçün rahat, əlçatan, etibarlı və müasir maliyyə xidməti platformasıdır. Hər bir vətəndaşımızı bizim geniş və rəqəmsal maliyyə imkanlarımızdan yararlanmağa dəvət edirəm. Vaxt ayırdığınıza görə mən də sizə təşəkkür edirəm, minnətdarım. Çox sağ olun, mən də dinləyicilere təşəkkür edirəm bizə dinlədikləri üçün. Uğurlar. Rəqəmsal dialoq verilişini dinlədiniz. Azərpoçtun maliyyə xidmətləri barədə danışdıq. Aparıcı mən idim İlqar Mehmanoğlu, qonağım Azərpoçt MMC-nin İdarə Heyətinin üzvü Çingiz Qurbanov idi. Növbəti həftə eyni vaxtda, eyni ünvanda görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radio təqdim etdi. Rəqəmsal Dialoq. Bu gece yum gözlerinin hayalına gelim
gedim